Rabitə və İnformasiya Texnologiyaları Naziri Əli Abbasov Hacıqabulda vətəndaşları qəbul edib. Qəbulda Hacıqabul, Şirvan, Kürdəmir, Sabirabad və Saatlı rayonlarından olan vətəndaşlar iştirak edib. Qəbulda iştirak edən vətəndaşların əksəriyyəti nazirə işlə əlaqədar olaraq müraciətlər ediblər. Digər müraciətlər isə internet təminatı ilə əlaqədar olub. Qəbul eyni zamanda video konferans şəklində aparılıb. Digər məsələlərin həll olunması üçün isə göstərişlər verilib. Günay Məmmədova, Heydər Cəfərov, Azərlife, Şirvan.